Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiye ba'de hemme ba'de. Babun kavlullahi teala, yani feslinin adı Allah Teala'nın Fussilet suresi 50. ayəsidir. Yani feslinin adı yoxdur, yerine yani müəllif ayə getirir dəlil olarak mevzuya. Allah Teala buyurur: "Vəleyn əzəqnəhu rəhmətən minnə min bədi darra məssəthu ləyəqulənnə həzəli və mə əzunnu səətə və mə əzunnu səətə qaimətən və ləyir rüciətü ilə Rabbi innəli əndəhu ləlxusnə fələnunəbbiənnə ləzînə kəfəru bimə amiluh və lənuziqənnəhum min əzəbin ghalid." Demək, Allah Subhanahu Teala bu ayədə bildirir ki, "Vəleyn əzəqnəhu rəhmətən minnə." Biz ona deyir, başına gələn müsibətdən sonra öz rəhmətimizdən dadtırdığımız zaman deyər ki, "Həzəli, bu deyir, elə mənim haqqım idi. Və mə əzunnu səətə qaimətən." Heç zən də etmirəm, güman da etmirəm ki, ahirət qopacaq, baş verəcək. "Və ləin rüciətü ilə Rabbi, hətta o təqdirdə ki, Rəbbimə qayıtsam, innəli indəhu ləlxusnə." Mənim üçün onun dərgahında ən gözəli hazırlanıb. Biz mütləq ona, yəni biz mütləq küfür edənlərə onların etdiyini xəbər verəcəyik və onlara şiddətli bir əzab dadtıracağıq. Allah Teala deyir. Qale Mücahid, Mücahid rahimahullah təfsirində deyir ki, yəni bu mənim haqqımdır sözünün təfsirində deyir ki, "Həzə bi əməli və ənə məhkuqun bihi." Bu deyir, mənim əməlim sayəsindədir. Yəni özüm etmişəm və ona görə də layiqam buna, haqqımdır. Və qalə İbn Abbas, İbn Abbas isə deyir ki, "Yuridu min indi." Bu deyir, mənim özümdən idi, irəli gəlir. Yəni mən etmişəm bunu. Və başqa ayə Allah Teala buyurur, "Qalə innəmə utituhu alə ilmin indi." Qasas surəsi 76-cı ayədə, 78-ci ayədə Allah Teala buyurur, "İnnəmə utituhu," yəni o kafir deyər ki, "bunu yalnız mənə öz elmim sayəsində verilib mənə bu." Qatad rahmehullah deyir ki, "Alə ilmin minni bi vucuhil məkasib." Yəni hansı elmdən söhbət gedir? Yəni dolanışıq yolları. Dolanışıq yollarını bilməyim üçün əldə etmişəm bunu. Yəni mən yollarımı bilirəm. Başqası isə deyir ki, "Alə ilmin minallahi enni lehu ehlun." Yəni burada elm qayıdır Allaha. Allah bilir ki, mən bunun əhliyəm. Yəni birində gəlir təfsirində ki, mənim elmimə görədir, birində gəlir Allahın elminə görədir ki, Allah bilir ki, mən bunun əhliyəm. "Ve həzə mənə qavul mücahid utituhu alə şərəfin." Və mücahid rahiməhullahın da sözü məhz budur, qəsdi o deyəndə ki, mənə bu verilib şərəfləndirmək üçün məni. Yəni Allah bilir mən buna layiqam. Sanki yəni təfsir eynidir bu ilə. Deyir ki, qavluhu qalə mücahid həzə bi əməli və ənə məhkuqun bihi və qalə ibn Abbas. Yəni bütün bu təfsirlər yaxın mənalıdır, sadalanan. "Və leysə fi mə zəkəruhu ixtilafun və innəmə hiyə əfradul mənə." Yəni bu zikr olunan təfsirlər heç biri ixtilaf sayılmır. Bunlar hərəsi ayrı-ayrılıqda ümumi mənanın növləridir. Ümumi mənanın növləridir. Və qalə İməd ibn Kəsir rahiməhullah fi mənə qəvlihi tealə. Və İməd ibn Kəsir rahiməhullah bu ayənin mənasında buyurmuşdu, "Thumma iza khawwalnahu ni'matan minna qala innama utituhu ala ilmin 'indi bal hiya fitnatun." Sonra deyir, ona deyir, öz nemətimizdən, öz dərgahımızda olan nemətdən əta edəndə, verəndə deyər ki, bu yalnız mənə, məndə olan elmə əsasən verilib. Yəni mən bunu qazanmışam. "Bal hiya fitnatun." Əksinə deyir, bu onun üçün nədir? Fitnədir ki, Allah Teala "yuxbiru ennel insana fi hali darri durri yaddarra'u ila Allahi teala."
Və Allah xəbər verir ki, insan deyir, yəni zərər halında yalvarır Allaha. Ona tərəf dönür, ona dua edir. Sonra ona neymət bəxş edəndə həddin aşır. Qali innəmə utituhu alə ilmin indi. Deyir ki, bu yalnız məndə olan elmə əsasəndir. Yəni, mən buna haqlıyam. Ey, ləmmə yə'ləmullahu min istihqəqi ləhu. Yəni, Allah bilirdi ki, mən buna layiq idim. Ona görə bu neyməti mənə bəxş etdi. Və ləu lə ənni indəllahi həziz, ləmə xəvvələni həzə. Əgər mən Allah qatında böyük bir paya malik olmasaydım, onda nəyə görə mənə bunu verirdi? Allah təala deyir ki, bəlhiyə fitnətun. Əksinə bu onun üçün bir fitnədir. Eyləysə əl-əmru kəməzə əmtun. Yəni, iş siz iddia etdiyiniz kimi deyil. Bəl innəmə ənəmnə aleyhi bi həzgi niyəmə linnəxtəbirəhu fīmə ənəmnə aleyh. Biz o neyməti ona sadəcə ona görə vermişdik ki, onu imtihan edək verdiyimiz neymət əsasında ki, itaət edəcək yoxsa asilik edəcək. Mə ilminə əl-mütəqaddəm bizərik. Bizim onu qabaqlayan elmimizlə yanaşı. Yəni, Allah bunu qabaqçadan bilirdi. Bəlhiyə fitnətun. Allah təala buyurur ki, bəlhiyə fitnətun. Əksinə bu deyir, bir fitnədir onun üçün, yəni onun üçün bir imtihandır. Vələkinnə əksərəhum lə yələmun. Lakin onların çoxsu bunu bilmirlər. Fəlihəzə yəqulunə mə yəqulun. Ona görə də dediklərini deyirlər və iddialarını da etdiyi iddiaları da iddia edirlər. Qad qalə həlləzinə min qablihim. Bunu onlardan qabaqçılar da belə demişdi. Ey qad qalə həzi ilmə qalə və zəmə həzi zəm və də həzi dəvə. Yəni, bu sözü deyir qabaqçılar da demişdi, bu iddia qabaqçılarda da olmuşdu. Və kəsir min mən sələfə minəl uməm. Və ümmətlərdən də deyir çoxsu məsələ belə deyirdi. Fəmə əğnə ənhum məkənu yəksibun. Lakin onların deyir, topladıqları onlara heç bir fayda vermədi. Yəni, nəyə ki deyirdilər ki, biz bunu toplaya bilirik. Bizim sayəmizdə, elmimizin sayəsində olur. Onlar deyir, o yığdıqları, topladıqları onlara fayda vermədi. Ey fəmə səhə qəuluhum və lə nəfəəhum cəməhum. Nədir dedikləri sözdir, doğru çıxdı. Nə də ki, onların deyir, topladıqları onlara fayda vermədi. Kəmə qalətə ələ muxbirən ən qarun, necə ki Allah təala qarun barəsində xəbər verədik buyurur. İz qalə ləhu qəvmuhu lə təfrəx, innəllaha lə yuhibbul fərihin. Bir vaxt qövmə ona deyəndə ki, sən deyir, təkəbbürlənmə, fərəxlənmə, yəni fəxr etmə, çünki Allah deyir, yəni fəxr edənləri sevmir. Vəbtəqi fīmə ətəkə Allahu dəral əxirə, Allah sənə bəxş etdiyindən deyir, ahirət diyarınıdır, yəni onunla xərclə Allah yolunda. Və lə tənsə nəsibəkə minə dünyə, dünyadan da payını unutma. Və əhsin kəmə əhsən Allah iləyək. Allah sənə yaxşılıq etdiyi kimi, sən də o yaxşılıqdan xərclə, yəni yaxşılıq et. İləyək, və lə təbqil fəsədə fillard. Və beləliklə də deyir, yer üzündə deyir, fəsad deyir, istəmə. Yəni fəsad istəmək nədir? Yəni bu iddiadır. Yəni, Allah yoluna xərcləməmək, özünə nisbət etmək neyməti. İnnallaha lə yuhibbul mufsidin. Çünki Allah deyir, fəsad edənləri sevməz. Qalə innəmə utituhu alə ilmin indi. O nə dedi cavabında? Bu mənə yalnız məndə olan elmə əsasən verilir. O, əvvələm yə'ləmənnallaha qad əhləkə min qablihi minəl quruni mən huvə əşəddu min hüqubvətən və əksəru cəmələn. Məgər bilmirdi ki, Allah ondan qabaq da o nəsilləri həlak etmişdi, hansı ki, ondan daha güclü idilər və daha çox toplamışdılar. وَلَا يَسْأَلْاَنْ زُنُوبِهِمُ الْمُجْرِمِينَ Günahkarlar deyir, o günahlar barəsində deyir, soruşulmadan qabaq. وَقَالَ تَعَالَ وَقَالَ نَحْنُ أَكْسَرُ أَمْوَالًا وَأَوْلَادًا وَمَا نَحْنُ بِمُعَذَّبِينَ Və başqa ayda Allah təala buyurur ki, onlar deyərlər ki, bizim övladımız da, malımız da çoxdur. Malımız, övladımız çoxdur və biz də deyir, əzaba döçər olunan olmayacaq.
Sonra müəllif gətirir burada uzun bir hədis, hekayədir. وعن أبي هريرة أنه سمع رسول الله صلى الله عليه وسلم يقول من حديث أبو هريرة رضي الله عنه خداندي كي أشتم الله رسول صلى الله عليه وسلم بلا دمشتي إن ثلاثة من بني إسرائيل يعني üç نفر olup بني إسرائيل'den أبرص أقرأ وأعمى قطور saçsız ne kosa diller ne diller ha kosa diller onu götür kosa bir de kör fe eradallah en yebteliyahum ve Allah istedi onları imtihan etsin ve onlara bir melek gönderdi fe etel ebrasa birinci götürün yanına geldi ebras yani beras hastalığı yani götür demek olar yani ona dedi ki vaxt yani o ağlıq kalbi nosluqda yani ona da deyilir fe qale eyyu şeyin ehabbu ileyk və gəlir mələk deyir ki, sənin üçün ən sevimli nədir? Deyir ki, gözəl rəng, yəni albinosluq ağlıqdır da, yəni ağ rəngdir. O cildül həsən, ümumiyyətlə ərəblərdə yəni ağ rəngə qarşı yəni bədbinlik var idi. Ona görə baxırsan ki, hətta hədislərdə yəni əhmər əsvad keçir, əbyad əsvad keçmir məsələn. Yəni ağ qara keçmir. Yəni mən ağ və qaraya göndərilmişəm deyir, qırmızı və qara məsəl üçün qırmızı. Yəni ağı əvəz edir qırmızı ilə. Yəni ağa qarşı yəni o dümağlıqda, yəni insan rəngindən söhbət gedir. Yəni o yəni bədbinlik var idi onlarda. Və deyir ki, yəni gözəl rəng istəyirəm və gözəl cild, yəni dərimin rəngi dəri istəyirəm. Çünki o xəstəlikdir, qotur xəstəlikdir və yaxud albinosluq xəstəlikdir. ويذهب عني الذي قد قذرني الناس به ki məndən getsin deyən bu xəstəlik, yəni insanlar məni nə ilə ki şey eləyirlər, eyibləyirlər. قال فمسحه فذهب عنه قذره ف اعطى لونا حسنا اعطي لونا حسنا وجلدا حسنا. Məs çəkir ona deyir, yəni ondan deyir həmin o pislik gedir və ona verilir gözəl rəng, gözəl dəri. Sonra deyilir ki, fe eyyumel ehabbu ileyke qal el ibl ul baqar. Şak İshak. Hansı deyir, yəni mal, dövlət, yəni sənin üçün daha sevimlidir. Deyir ki, dəvələr və yoxdur, yəni deyir, inəklər. Yəni orada ravin şəkkinə görədir. Fe utiye naqatan oşara və ona deyir, doğmamış, yəni doğmağa hazırlanan, hazırlaşan, yəni dəvə verilir. Və qalə və deyilir ona, bərakallah ləkə fihə. Allah sənə bunda bərəkət versin. Qalə fə ətə əl-əqra, sorum keçir, yəni, obursunun yanına, yəni, kösanın. Deyir ki, ey şey əhəbb iləyik, sənin üçün daha sevimli nədir? Deyir ki, gözəl saçlar. Fəyəz həvə ənilləzi qad qəzərani ənnəs bihi. Və, yəni, insanlar mənə deyir, eyblədiyi şeyi məndən getsin, deyir, təmizlənsin. Fəməsəhə ona da məs çəkir və ondan deyir, həmin şey təmizlənir və ona gözəldir, saç verilir. Fəqalə eyyü məl həbbü iləyik deyir ki, hansı mal dövlət sənin üçün daha sevimlidir, deyir ki, inəklər və yaxud dəvələr, yəni burada əksinə deyir. Və o tiyə bəqaratan həmilə və ona da yəni inək verilir, hamilə inəkdə, yəni yeni doğmağa hazırlaşan inək verilir. Və deyilir ki, bərakallah ləkə fihə. Allah sənin bunda yəni bərəkət versin. Fə ətəl əmə, ondan sonra gəlir ki, onun yanına deyir ki, sənin üçün ən sevimli şey nədir? Deyir ki, ən yaruddullah iləyə bəsari. Ki Allah mənə deyir, yəni gözümü qaytarsın və insanları görə bilim. Onu da məs çəkir və Allah təala onun gözünü qaytarır ona. Deyir ki, hansı mal dövlət sənin üçün daha sevimlidir? Deyir ki, qoyunlar. Fə u'tiyə şətən validən və yəni doğandır, qoyun verilir ona. Fə əntəcə həzəni, yəni o ikisi, yəni demək, dəvə ilə inək sahibi, yəni o heyvanlardan bala alır. Bu da öz heyvanından bala alır. Fə kənəli həzə vadin minəl ibil və birincinin deyir, yəni bir vadidir, dəvəsi olur. Bubursunun, yəni bir vadi inəy olur və üçüncüsünün də bir vadi qoyun sürüsü olur. Qalə thümə innəhu ətə əl-əbrasa fi surətihi və heyətihi.
Sonra deyir, o əvvəl qotur olanın, xəstə əbras olanın, yəni albinos olanın yanına onun formasında, heyətində gəlir və deyir ki, raculun miskin, mən miskin bir kəsəm, qad inqatat bi el-hibəl fi səfəri, yəni səfərdə olan o səbəblərin hamısını itirmişəm, heç nəyim yoxdur. Fələ bələğ lil yom illə billəy thumməbik. Və bugünkü gündə də deyir, yəni Allahdan başqa bir gümanım yoxdur, sonra da səndən. Əsəlükə billəzi ə'təkə ləvnəl həsən vəl cildəl həsən vəl məl. Sənə o kəsin adıyla çağırıram səni, kim ki sənə bu gözəl rəngi, gözəl cildi, gözəl yəni, mal verib. Yəni, mənə bir dəvə ver, öz səfərimi yəni, başa çatdırım. Deyir, başlayır ki, yəni, haqlar çoxdur, bahanələr gətirməyə. Deyir ki, fəqalə kə ənni ərifuk. O da qayıdır ki, sanki mən səni tanıyıram. Ələm təkun əbras yəqzəruka nəs fəqira. Məgər sən həmin o qotur deyildin ki, insanlar səni eybləyirdi, kasıb deyirdilər və Allah sənə deyir, gözəldir, mal verdi. Fəqalə innəmə varastu həzəl məl kəbiran ən kəbir. Yox, deyir, yanılırsan, məndir bunu, deyir, dədə-babalarımdan miras almışam. Fəqalə in kuntə kəzibə fəsəyyərək Allah ilə məkund. Əgər yalan deyirsənsə, onda deyir, Allah səni əvvəlki halına qaytarsın. Qalə və ətəl əqra fi surətihi. Sonra gedir, yəni, Kosanın yanına, onun surətində. Və deyir ki, o da eyni, yəni bu dediyi kim deyir, və radd aleyh misləmə radd aleyh həzə, ona da eyni cavab qaytarır. Fəqalə in kundə kəzibən fəsəyyərək Allah ilə məkund. Əgər yalan deyirsənsə, Allah səni əvvəlki vəziyyətə qaytarsın. Vatəl əmə fi surətihi, sonra deyir, yəni, körün surətində onun yanına gedir, deyir ki, raculun miskin və ibn-i səbil, yəni məndir miskin kəsəm, yolda qalmışam, qat inqatət bilir, bəl fi səfəri, yəni səfərdə olan səbəbləri itirmişəm, fələ bələğ liyil yom illə billəhi thumməbik. Və bugünkü gündə də, yəni, səfərimi qət etməyə, yəni, bu imkanları əldə etməyə, yəni, gümanım Allaha ondan sonra sənədir. Əsəlükə billəzi radd aləyəkə bəsarıq şəhətən ətəbəlləhu bi həfi səfəri. Yəni, o gözü sənə qaytaran Allah, Allahın adıyla. Səndən istəyirəm ki, mənə bir qoyun verəsən ki, onunla səfərimi ödüyüm. Fəqalə qat kuntu əmə fəradd Allah iləyə bəsari. Deyir, mən deyir, kör uydum, Allah deyir, mənim gözümü qaytardı. Fəxuz məşid. Odur ki, yəni, istədiyin qədər götür və istədiyin qədər də tərk et. Fəvallahi lə əchədukə l-yom bi şeyin əxəstəhu lillahi. Və Allah and olsun ki, Allah üçün deyir, götürdüyün nə olsa da deyir, yəni onu deyir, qarşısını almayacağam. Fəqalə əmsik məlik. Deyir ki, yəni malını saxla. Fə innəmə ubtilitum. Siz sadəcə imtihan olunmuşdunuz. Fəqad radiyallahu ənkə. Allah deyir, artıq səndən razı qaldı. Və səxidə alə sahibəyik. Sənin yoldaşlarına isə qəzəbləndi. Və hədisi Buxari Müslim rəvayət etmişdi. Yəni, burada faydalardan o və yaxud nə idi sual? Bəddua. Yəni, haqsız yerə, yəni, zalıma qarşı olunan bəddua var burada. Demək yəni, hədisdə keçən ümumi faydalar aydındır. Yəni, Və qoyuhu inqatə bil xibəl, yəni bu səfər, lə əşhədukə mənaq, lə əşhüq qəlik, firad, şey, yəni bunlar hamısı hədisdə danışılıb. Və həzə hədisun azimdir, bu, yəni əzimətli bir hədisdir, orada çoxlu ibrətlər var. Finnəl əvvəleyni cəhədə niyəmətəllahi, məqsəd də, yəni bu fəslinlə bağlı olan hissəsi nədir, şəhid hissəsidir, nədir? Onlar Allahın neymətini, o ikisi Allahın neymətini inkar etdilər. Fəmə əqra lilləhi bi niyəmətin əqarra. Lillahi bi niyamətin Allah ona onun verdiyi neməti iqrar etmədilər, təsdiqləmədilər. Və la nəsəbə niyamə iləl munim bihə. Və neməti heç deyir, yəni nemət verənə də deyir nisbət etmədilər. Və la əddiyə haqqallah.
ne dedir? Hakkı, Allah'ın hakkındadır ödemediler. Fehelle aleyhime es-sahat. Ona göre de onlara Allah'ın gazabıdır. Endi nazil oldu. Ve emmel a'me kör ise fe'terefe bi ni'metillahi ve nesebehe ileme men en'ame aleyhi biha. Kör ise deyir, yani Allah'ın nimetini etraf etti ve nisbet etti nimet veren kese o nimeti. Ve Allah'ın hakkını da verdiği nimette, yani şükrünü de ödedi. Festehakka rida min Allahi bi qiyamihi bi şükri ni'me. Ve ona göre de nimete karşı şükür ettiği için layık görüldü Allah'ın razılığına. Lime ete bi erken şükür istelesi. Neye göre? Çünkü şükrün 3 rükünü var. Onların 3'ünü de yerine getirmişti. Elleti la yekumu şükür illa biha. Hansı ki şükür deyir bu 3 rükün üzerinde kurulup. O da nedir? Kim deyir? Nimeti ikrar etmek, təsdiqləmək ki, bu nimetdir. Onu nimet verənə nisbət etmək və ondan sonra da onun, yəni nimet verənin sevdiyi şeyi onu xərcləmək. Və necə ki, Əlləm İbn Qeym rahimahullah buyurmuşdu, Əslü şükür huvəl etiraf bin əmil munim. Şükrün əsli odur ki, etiraf edəsən, nimet verənin nimetini ona etiraf edəsən, yəni boyun əyərək, qarşısında sınaraq, zəlil olaraq və sevərək, yəni bu formada etiraf edəsən. Fəmən ləm yərifə niyəmə bəlkəni cəhilə və kimdir neyməti etiraf etmirsə, bilmirsə və yoxdur. Cahildir. Ləm yəşkur hə. Şükür də edə bilməyəcək. Bilmir axı ki, neymətdir bu. Yəni bilmir ki, bu neymətdir. Cahildir. Demək, bilmədiyi üçün ki, bu neymətdir. Onun şükürünü də ödəməyəcək. Və mən arafəhə və ləm yərif əl-munəimə bihə. Kim bilərsə ki, bu neymətdir. Lakin bilməz ki, neymət verən kimdir. Yenə də şükür etməyəcək. Düzdür. Və mən arafə ni'mə və ləm-munəimə, ləkin cəhədəhə. Kim bilər neyməti və neymət verəni də bilər, lakin inkar edər. Necə ki, bu inkar etdi bunlar, hə? Onda dedir, nə olur? Küfr etmiş olur. Və mən arafə niyəmə valmun əmə bihə və qarrə bihə və ləm yəchədhə. Lakin kimdir neyməti bilər və neymət verəni də bilər. Təsdiqləyər, inkar da etməz. Və ləkin ləm yəxtə ləhu və ləm yuhibbəhu və ləm yərdə bihə və anhu. Lakin deyir, boyun əyməz, sevməz, razı qalmaz. Yəni bu halda. O da deyir, həmçinin şükr etmiş sayılmır. وَمَنْ عَرَفَهَا وَعَرَفَ الْمُنْئِمَ وَأَقَرَّ بِهَا وَخَدَى لِلْمُنْئِمْ بِهَا وَحَبَّهُ وَرَضِيَ بِهِ وَعَنْهُ وَاسْتَعْمَلَهَا فِي مَحَبَّتِهِ وَتَاعَتِهِ فَهَذَا هُوَ الشَّاكِرُ لَهَا. Həqiqi deməli şükür edən kim sayılır? Axırıncı variant qaldı da, hə? Hansı? مَنْ عَرَفَهَا kim neyməti bilər, عَرَفَ الْمُنْئِمَ neymət verəni də tanıyar, وَأَقَرَّ بِهَا onu təsdiqləyər, neymət verən kəsə qarşı boyun əyər, sevər, razı qalar. Hə? Sevdiyi. Və istəmələhə fi məhəbbətihi və təətihi. Və onu deyir, yəni onun sevdiyi və onun sevdiyi şeylərdə istifadə edər, ona itayət olaraq istifadə edər. Bu deyir, həqiqidir, şükür etmiş sayılır. Fələ bu da fi şükri fi ilmil qalbi və əməl yətbəli ilmə. Demək, yəni şükürdə nə lazımdır? Qəlbin elmi olmalıdır. Və həmçinin əməl olmalı o elmə tabi olan. Və huva nədə o əməl? Huval meylu iləlm onim və məhəbbəthi və xuduləhu. Həmin o deyir, yəni neymət verən kəsə qarşı meyil, sevgi və onun qarşısında deyir, yəni boyun əymək. Aydındır. Və ondan sonra burada qaldı məsələlər. Fihi məsəl, əl-ulə, təfsirul əyə. Birinci məsələ yəni keçdi. Yəni, fəslin adı, onun təfsiri, yəni o ayə və onun təfsiri. İkinci, ondan sonra gələn ayə, ləyəqulən nəhəzəli, bu sözün mənası nədir? Ki, bu mənim haqqımdır. Bu sözün təfsiri, bu sözün mənası. Üçüncü məsələ, yəni, ikinci ayədir, ikinci dəlildir, yəni bu mövzuda. İnnəmə utituhu alə ilmin indi. Bu mənə yalnız ona görə verilmişdi ki, yəni mən bunu bilirdim. Yəni, mən bu barədə, yəni, elmim var idi. Və dördüncü məsələdir ki, odur ki, yəni, bu deyir, yəni,
təəccüblidir hekayede olan büyük ibretler. Yani bu ilə kifayetlənik, bu fəsli bitirdik. Subhanakallahumma ve hamdika, eşhedü en la ilaha illa ente, estağfiruke ve etûbü ileyk.